أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. اللهم صل على محمد وآل محمد وعجل فرجهم ولعن أعداءهم أجمعين. السلام عليكم ورحمة الله وبركاته. إن شاء الله بجون أهل بيت عليهم السلام دزجون حقي لا حقلار إلى تنمخ حقن دا سوحبة اليزيج وبازي هدسلارتان və Quran ayələrindən inşallah bir növ sözümüzə dəlil olaraq gətirib söhbət eləyəcəyik. Birinci deyəcəyim hədis Salman Farsi Rizvanullahi Teala əleyhdəndir. Bu hədis gəlib Biharul Ənvarda 53-cü cilddədir. Salman Farsi deyir ki, Dəxəltü alə Rasulilləh sallallahu aleyhi və əlihi və səlləm yəvmən fələmmə nəzərə iləyə qal. Salman Farsi deyir ki, bir gün daxil oldum Allah Rasulunun yanına, huzuruna, elə ki, mənə nəzər elədi, qal dedi, yə Səlman, ey Səlman, İnnə Allahə Azzə və Cəll ləm yəbəəth nəbiyyən vələ rasulən illə cəalə ləhu ithnə aşara nəqibə. Allah Teala elə bir peyğəmbər, peyğəmbər ki, ümumidir, fars sözüdür, burada peyğəmbər, sallallahu aleyhi ve aleyhi ve sellem deməli deyir ki ləm yəbəəth nəbiyyən elə bir nəbi və elə bir rasul göndərmədi ki seçmədi ki onun üçün 12 dənə vəsi qərar vermiş olmasın yəni hər bir nəbinin və rasulun 12 vəsisi var qultu yə rasuləllah bi əbi əntə və ummi məli mən ərəfə həulə dedim ey Allahın rasulu Atam anam sənə fəda olsun. Onları tanıyana, bir növ, onları tanıyanın mükafatı nədir? Müjdəsi nədir? Fəqal, Allah Rasulü sallallahu aleyhi və aleyhi və səlləm buyurdu. Yə Səlmən, mən ərəfəhum haqqə mərifətihim fəqtədə bihim. Hər kəs onları haqqları ilə tanısa. Bu çox önəmli məsələdir. Haqqları ilə tanısa. Çünki haqqları ilə tanımağı nə qədər adam bilmir və bəzilərinə də əhl-i beyt haqqında söz deyəndə deyirlər ki, biz də onları tanıyırıq, biz də onları sevirik. Sevmək necə olur? Gələcəkdə inşallah hədislərin deyərik ki, əhl-i beyt əleyhimussalam hansı sevgini qəbul edir? Yəni, sevgi necə olmalıdır? Bəli, çox adam iddia edir, əhl-i beyti sevir. Görəsən, əhl-i beyt bu iddiaların hansını doğru qəbul edir? Yəni, bir növ necə düstur qoyub? Və haqqı ilə tanımaq nə deməkdir? Haqqı ilə tanımaq, inşallah burada o barədə söhbət eləyəcəyik. Əhl-i beyti tanımaq deyəndə nəinki, məsələn, deyək ki, doğum tarixin biləsən, atasının adını biləsən, anasının adını biləsən, yəni bunları bilə bir nəfər harada doğulub, harada vəfat edib, necə yaşayıb filan. Mümkündür ki, belə bir xristiyan da bilsin də, yəni bir dənə xristiyan da tarixçidir. 12 imamın doğum vaxtını, bir növ şəhadətə yetən vaxtını, indiki 11-2 şəhadətə yetib, onları, nə bilim, ataların adları, anaların adların mümkündür bir dənə şiədən də yaxşı bilsin. Bu tanımaq sayılır, ya Allah Rasulunun dediyi haqqı ilə tanımaq nə deməkdir? Əsas olan bu məsələdir. İnşallah bu haqda çalışacaq, danışaq. Allah Rasulü deyir ki, haqqı ilə tanıya onları və onlara iqtida edə. Və onların dostu ilə dost və təbarra min əduvihim və düşmənləri ilə düşmən ola. Bu ikisi nədir? Çox önəmli məsələdir. İmam Rəzə əleyhissalamdan da Biharul Ənvarda hədis var, 27-ci cilddə olmalıdır. Kəməluddin, dinin kamilliyi. Uzun bir hədisdir, əvvəli buzurdu ki, dinin kamilliyi bizim vilayətimizdə olmaq və düşmənlərimizdən bəraət etməkdir. Əsas məsələlər burada olur bir növ əhl-i beytə sevgi və düşmənlərindən uzaq olmaq. Peyğəmbəri Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmdə buyurur ki, onlara iqtida edə, onlar nə deyə əməl eləyə, onlara tabə ola, onların dostları ilə dost, düşmənləri ilə düşmən ola. Bir şəxs belə olsa, əlbəttə bunların nə qədər geniş izahı var, inşallah müəyyən qədərini izah edəcək Allahın izni ilə. Fəhuvə vəlləh minnə, əgər bir şəxs belə olsa, and ola Allaha, o bizdəndir. Və biz cənnətə hardan giririksə, və yəskunu həythu
nəskun və biz necə cənnətə daxil olacaqsa, bir növ o da ilə daxil olar və harada sakin olarıqsa, o da sakin olar. Əhl-i beyti tanımaq, onlara bir növ iqtida eləmək, onların dostlarıyla dost olmaq, düşmənlərinə düşmən olmaq çox əzəmətli bir məsələdir, kamil dindir, Allahın bir növ bizdən istədiyi din budur. İnnə dinə indallah ilə İslam ki, deyir Allah Taala, Allah yanında olan din İslamdır. O din, yəni bu məsələlər. Bu məsələlər orada olmalıdır ki, o din kamil olsun. Başqa bir hədisdə isə Əmir Əl-Muminin salamullahi əleyh. Bəli, hədis Əmir Əl-Muminləndir. Sənədin də deyim. Qurarul Hikəmdədir bu hədis. Buyurur ki, əsədun nəs, insanların ən xoşbəxti, ən xoşbəxt insan. Əhl-i beyt əleyhimussalamı tanımaq, onlara iqtida eləmək, dostlarıyla dost olmaq, düşmənlərlə düşmən olmaq insanı ən xoşbəxt eləyər. Necə ki, bu, digər hədislərimizdə, ziyarətnamələrin mətnlərində də var ki, hər kəs bir növ sizə dost olsa, sizə tabi olsa, xoşbəxtdir. Hər kəs də sizə əks çıxsa, nədir? Bədbəxtdir. Əsədun nəs mən ərəfə fadlənə. İnsanların ən xoşbəxti bizim fəzilətimizi tanıyandır. Tanımaq da nəinki elə tanıdı vəssalam. Yəni, bildi, bilir, amma iman gətirmir. O yox, yəni tanımaq, iman gətirmək, təslim olmaq, tabi olmaq. Bunların hamısı nəzərdə tutulur. Digər hədislərə əsasən, ayələrə əsasən. Çünki mümkündür ki, bir nəfər bilir, amma təslim olmur. Təslim olmursa bunun nə xeyri var, nə bərəkəti var. Və təqarrəbə iləllah binə və Allaha bizimlə yaxınlaşır o şəxs ki. Digər hədislərimizdə var. Binə yu'bədullah. Bizimlə Allaha ibadət olunar. Bizimlə Allah tanınar. Bəs ayrı dərəcətdə, usul-i kafidə, biharda bu mətnlərdə hədislərimiz doludur. Həm kafidə, həm də bəsairü dərəcətdə ələləyəssalamdan belə bir hədis var ki, ələləyəssalam deyir, Allah Taala bizim vasitəmizlə bir növ tanınmaq istədi. İstəsəydi, özü bizim vasitəmiz olmadan tanınardı. Amma Allah özü belə qərar verdi. Allah özü bu yolu seçdi. Və əxləsə xubbənə və əmilə binə bimə iləyhi. Bəli, buyurur ki, bizə xalis məhəbbət bəsləyə, ən xoşbəxt insanın xüsusiyyətlərini sayır əleyhissalam, bizim fəzilətlərimizi tanıya, Allaha bizimlə yaxınlaşa, bizə xalis məhəbbəti ola, bizim göstərişlərimizə əməl elə, edə, və nəhə, əmmə, ənh, o şeydən ki, biz çəkindiririk, ondan çəkinə, biz nə deyirik, onu eləyə. Necə ki, Allah Rasuluna itaət 100% vacibdir, Allah Teala Ali İmran surəsinin 31-ci ayəsində buyurur, İn qul de, Allah Rasuluna deyir ki, qul de, İn kuntum tuhibbun Allah, əgər istəyirsiniz Allah, Allah sizi sevsin, fəttəbi'uni, mənə tabi olun. Bu məsələ Əhl-i Beytə də aiddir. Əgər insan istəyir Allah onu sevsin, gərək Əhl-i Beytə tabi ola. Yuhbibukumullah, onda Allah sizi sevər. Belə isə, yəni bu əməlləri edənlər əleyhissalam buyurur ki, bizdəndir və bizimlə bahəm behişdə daxil olacaqlar. Əhl-i beyt əleyhimussalamı tanımaq, bir növ vilayətində olmaq bütün xeyirlərdir, bütün bərəkətlər oradadır. Digər bir hədisdə isə Əhl-i beyt əleyhimussalam buyurur ki, bəli, bu hədisində sənədin deyim, əmalidədir, Şeyx Səduq rahiməhullah gətirib. Allah Rasulu sallallahu aleyhi və alihi və səlləm buyurur ki, mən Allah aleyhi bi mə'rifəti əhlə beyti və vələyətihim. Allah Taala hər kəsin boynuna minnət qoysa, lütf eləyib Allah ona, onun boynuna minnət qoyub. Allah Taala Ali İmran surəsinin 164-cü ayəsində də buyurur bu minnət söhbətinə uyğun. Mən Allah, Allah minnət qoyub. İz bə'əsə fihim rəsulən, rəsul seçib ələl-müminin və möminlərin boynuna minnət qoyub. İnsan
Möminlər nəyin vasitəsilə mömin olur? Allah Rasulunun vasitəsilə. Əgər bir şəxs Allah Rasuluna iman gətirməsə mömin ola bilər? Xeyr, mümkündür. Bir nəfər Allah Rasulunun Allahın elçisi olduğunu təsdiq eləməsə o nədir? Müsəlman mömin ola bilməz. İndi Allah Rasulu da burada buyurur ki, bu hədisdə Allah bir nəfərin boynuna, hər kəsin boynuna mənim əhli beytimin vilayətini tanımaqla minnət qoyarsa, bir şəxs əhli beyti tanısa, vilayətini tanısa, Allah deyən kimi düzgün surətdə, nəinki belə addan, yox, şərtləri ilə, məsələləri ilə Allah deyən kimi, Allah onlara necə haqq veribsə, Allahın nümayəndələridirlər, Allahın seçdiyi şəxslərdirlər, Allahın paçlamış olduğu şəxslərdirlər, Allahın məsumu qərar verdiyi şəxslərdirlər və digər məsələlər ki, buna etiqad edən ancaq və ancaq şiyə məzhəbidir. Fəqəd cəmə Allahu ləhu xayra kulləh. Allah bütün xeyirləri o şəxs üçün nədir? Qərar verib. Hər kəs əhl-i beytin, vilayətin düzgün tanısa, bütün xeyirlər onun üçün var. Bütün xeyirləri Allah Taala belə deyək, onun başından töküb. İlədüş şərayədə bir hədis var. Həm İlədüş şərayədədir, həm də bəli, İhqaqul haqda da var bu hədis. İmam Sadiq əleyhissalamlandı. İmam Sadiq əleyhissalam deyir ki, İmam Hüseyn əleyhissalamın haqqında danışır. Deyir ki, xaracəl Hüseyn ibn Ali alə ashabih fəqqal. İmam Hüseyn əleyhissalam çıxdı səhabələrin qarşısına, dedi, Əyyuhənnas, ey insanlar, İnna Allaha jalla zikruhu ma khalaqal ibad liya'rifuh. Allah Taala insanı yalnız, daha doğrusu bəndələri yalnız onu tanımaları üçün yaradıb. Necə ki Qurani-Kərimdə də ayə var. Wa ma khalaqtul cinna wal insa illa liya'budun. Mən insanları və cinləri yalnız mənə ibadət etsinlər deyə yaratdım. Gərək insan tanıya ki ibadət edəyə. Düzgün tanıya ki, düzgün də ibadət eləyə. Düzgün tanımasa, elə bilər Allaha ibadət eləyir, amma həqiqətdə başqa bir şeyə ibadət edər, etmiş olar. Necə ki, bunu da bizə hədislər deyir. Fəylə ərafu, əbədu, Allahı tanısa, nədir? Ona ibadət eləyər. Fəylə əbədu, vəstəğnəv, ibadətihi ən ibadəti mən sivəh. Əgər bir şəxs Allaha ibadət eləsə, İmam Hüseyn əleyhissalam ki, buyurur, Allahı tanıyan Allaha ibadət eləyər. Bir şəxs də Allaha ibadət eləsə, Allahdan başqasına ibadət etməyə nədir? Ehtiyacı olmaz, ehtiyacsız olar ondan. Allah onu ehtiyacsız edər. Fəqalə ləhu racul. Diqqət yetirək hədisə, hədisdə çox önəmli nöqtələr var ki, bütün xeyirlər, bütün bərəkətlər Əhl-i Beyt əleyhissalamın vasitəsi ilə yetişir. Allahı tanımaq, Allahı ibadət eləmək, Allahı çağırmaq, Allaha yaxınlaşmaq hamısı düzgün şəkildə olmaq üçün gərək Əhl-i Beytdən keçə. Gərək Əhl-i Beyt deyən tərzdə ola. Gərək Əhl-i Beyti düzgün tanıyasan ki, Allah deyən kimi ola və illa bunlar qeyri-mümkündür. Çünki Allah Taala burdan qapı qoyub, burdan yol qoyub. İmam əleyhissalama bir kişi dedi ki, bəli, fəqalə ləhu rəcul, yəbnə rəsulilləh, ey Allah rəsulunun övladı, bi əbi əntə və ummi, fəmə ma'rifətullah. Ey Allah rəsulunun övladı, Allah tanımaq nədir? Atam anam sənə fəda olsun, ey Allah Rasulunun övladı. Allah tanımaq nədir? Nə olan şeydir? Necə olur? Fəqal, İmam əleyhissalam buyurur ki, Ma'rifətu əhli kulli zəmanin imaməhum əlləzi yəcibu aleyhim ta'atuhu. Hər dövrdə, hər zamanədə cəmaatın itaəti vacib olan imamı tanımaq. İmamı tanımasan, Allahı tanımağın qeyri mümkündür. Yalnız imamı tanısan, Allahı tanıyacaqsan. Əgər imamı tanımasan, Allahı tanıya bilməyəcəksən. İmam Rəza əleyhissalam bir kəlamında buyurur ki, Əssəlamu alə məhəlli mə'rifətullah imamlar haqqında buyurur Əhl-i Beyt əleyhissalam haqqında. Salam olsun sizə, ey o kəslər ki, nədir?
məhəlli, Allah tanımanın məhəllidir, adresidir. Sonra buyurur ki, İmam Əleyhissalam, mən ərəfəhum, hər kəs sizi, hər kəs onları tanısa, yəni hər kəs Əhl-i Beyti tanısa, faqad ərəf Allah, artıq Allahı tanımışdır. Hər kəs Əhl-i Beyti düzgün tanısa, Allahı tanımışdır. Mən cəhiləhum, hər kəs onlara cahil olsa, faqad cəhil Allah, Allaha cahil olmuşdur. Bu hədis isə Kafidə keçib, Kamülü ziyarətdə də keçib. Bir hədis də xidmətimizə deyim, inşallah ki, mövzunu bu hissəsini tamamlayaq. İmam Baqir əleyhissalamdandır. Bu hədis isə yenədən Kafidə gəlib, birinci cilddə. İmam əleyhissalam buyurur, İnnəmə yərifullah əzzə və cəll və yəbuduh. Allahı yalnız və yalnız, innəmə ilə gəlib. Yalnız və yalnız Allahı kimlər tanıyar? Və yəbuduh və ona ibadət eləyər. Kimdir bunlar? Bunlar yolu nədir? Hardan keçməlidir ki, düzgün olsun Allahı tanımaq və ibadət? İmam buyurur ki, mən ərəf Allah və ərəfə iməməhu minnə əhləl beyt. Yenə də Əhl-i Beytdən keçdi. O kəs ki, Əhl-i Beytdən olan imamları düzgün tanıyır, onda Allaha düzgün ibadət edər, onda nədir? Allahı düzgün tanımış olar və illa qeyri mümkündür. Əhl-i Beyt əleyhissalam deyən kimi olmasa, qeyri mümkündür. Yəni Allah ki, onların vasitəsilə tamam xeyirləri əta edib, onlar deyən kimi insan onlara tabi olmasa, Allah tanımağı, ibadəti, mərifəti, itaəti, halalı, haramı, hər bir şeyi onlardan öyrənməsə, həqiqətdə həqiqi İslamı yaşaya bilməzlər. Allah Taala sizləri, bizləri həqiqi Əhl-i Beyt tanıyanlardan, həqiqi imam tanıyanlardan qərar versin ki, belə olsa həqiqətdə Allah da tanımış olarıq. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.